Yerevanda Zvartnos aeroportunda Suriyadan Ermənistana gələnləri qohumları səbirsizlik və narahatlıqla gözləyirlər. Qızını və nəvələrini qarşılayan Asmik Azadlıq Radiosunun Ermənistan bürosuna deyir ki, onlar qorxublar. Bəs necə? Partlayış, atəş, düz əməlli bir şey bilmirəm. Normal bu çıxı gedim. Karpis isə Suriya Hava Yollarının Hələb-Yerevan reisi ilə Ermənistana gəlib. Onun Hələbdə iki evi, işi qalıb. Bütün ailəsi ilə Ermənistana köçməyə qərar verib. Ötən həftə arvadımın başına bir hadisə gəlib. Bir həkimi qorxudublar. Arvadım da həmin klinikada olub. Karpis Yerevanda mənzil kiray eləyib. Oğlu Kareni də buraya gətirib ki, onu Suriya ordusuna çağırmasınlar. Oğlum orduya necə geçsin axı? Orduda 6 gənc erməni həlak olub. Belə nümunələr çoxdur. Suriya Hava Yolları şirkətindən verilən məlumata görə həmin gecə Yerevana çatmış 320 yerli təyyarəyə bütün biletlər hələ bir neçə ay qabaqdan satılıb. Üstəlik, sentyabr ayınacan Hələb Yerevan reisinə bir bilet belə qalmayıb. İyulun 9-undan Ermənistanın Armavia Hava Şirkəti də Yerevan Hələb Yerevan reisini bərpa edib. Martın 25-dən bu reis təxirə salınmışdı. Şirkətdən verilən məlumata görə uçuşlar hər həftə arası kəsilmədən həyata keçiriləcək. Yerevan Hələb reisi üçün biletlərin bahalaşmasına gəlincə isə şirkətdən deyirlər ki, buna səbəb Suriyadakı vəziyyət deyil, avronun kursunun və yanacağın qiymətinin dəyişməsidir.